Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Baku TV-nin efirində Salam Baku efirdədir. 30 iyul tarixi həftənin çərşənbə axşamı ikinci gündür. Təqribən yarım saat 35 dəqiqə vaxt ərzində sizə çox maraqlı xəbərləri diqqətinizə çatdırmaq fikrindəyik. Yeri gəlmişkən qeyd edeyim ki, ölkədə, dünyada, həm də paytaxt və bölgəmizdə baş verən ən son xəbərlərdən xəbərdar olacaqsınız. Amma qısa başlıqları hələlik diqqətinizə çatdırın. Bilirsiniz ki, ötən gün Azərbaycanda, ümumiyyətlə Fransada, paytaxt Parisdə keçirilən Olimpiya oyunlarının qalibi Hidayət Heydərovun qələbəsini ölkəmizdə çox coşqunlə qeyd etdilər. Bununla bağlı xəbərimiz var. Belə bir xəbərlə başlayacağıq. Ardındansa Fransanın Olimpiyadadakı rəzalətindən də xəbər verəcək. Ondan da xəbəriniz olacaq yeri gəlmişkən. Və həmçinin Çin hökuməti bilirsiniz ki, Olimpiyadanı boykot etdi. Belə bir xəbər də sizin diqqətinizə çatdıracaq. Şuşa növbəti köç kərvanı yola salınıb. Neçə nəfər Şuşaya yerləşdirilib. Bununla bağlı xəbərimiz olacaq. Türkiyə və Ermənistan nümayəndələrinin sərhəddəki görüşünü isə qonaq bölümündə qonağımızla müzakirə edəcək əziz tamaşaçılar. Ardından ekspres xəbərlər, daha sonra qəzetdən başlıqlar var, çox maraqlı başlıqlar var bu gündə. Bütün bu məlumatlardan yaxın 35 dəqiqə vaxt ərzində xəbərdar olacaqsınız. Beləliklə, iyulun 29-unda Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Paris 2024 33-cü yay Olimpiya oyunlarında parlaq qələbə ilə Olimpiya çempionu andı qazanan cüdoçu Hidayət Heydərova zəng eliblər. Dövlət başçısı və birinci xanım Olimpiyadanın cüdo yarışlarında parlaq qələbə qazanması münasibəti ilə Hidayət Heydərova təbriklərini çatdırıblar. Ona gələcək idman fəaliyyətində yeni qələbələr arzulayıblar. Hidayət Heydərov telefon zənginə və səmimi təbriklərə görə dövlətimizin başçısına və birinci xanıma təşəkkürünü də bildirib. Olimpiyadada Azərbaycan Respublikasının dövlət bayrağını ucaltdığından və dövlət himnimizin səsləndirilməsindən qürur duyduğunu vurğulayıb. Azərbaycandan ilk təbrik edən Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva oldu. Bunu Fransanın paytaxtı Parisdə keçirilən yay Olimpiya oyunlarının qızıl medalını qazanan cüdoçu Hidayət Heydərov jurnalistlərə açıqlamasında deyib. O, Fransada hər kəsin Azərbaycan himnini ayaq üstə dinlədiyini qürur və fəxirlə deyib. Elə gəlin biz də baxaq. Hələ ki, yuxudayam. İnşallah hələ hər şey qabaqdadır. Bu Olimpiya çempionluğundan qutarmır. Final döyüşü maraqlı idi. Bütün hamıya qarşı mübarizə apardım. Çətin idi, amma öhdəsindən gəldim. Mən onsuz da illərdir fikirləşirdim ki, Olimpiyadan çempionsam Golden Score-la döyüşəcəm. Çünki bilirdim ki, hamı bura maksimum dərəcədə hazırlaşır. Mənim də stilim biraz Golden Score olduğu üçün, mənə Golden Score-uz biraz deyirlər. Əsas olsun ki, qalib oldum. Həqiqətən çox istəyirdim ki, burada iminlə Fransada mən Azərbaycan himnini səsləndirim. Elə də oldu. Bütün Fransa xalqı ayaq üstə mənə, himnimə qulaq asdı. Azərbaycan xalqının himninə, bayrağına baxdı birinci yerdə. İlk Azərbaycandan mənə təbrik edən Cənab Prezident İlham Əliyev oldu və xanım oldu. Onlarla danışdım, təbrik elədilər. Sonra da ailəm oldu və buradakı insanlar, Cənab Nazir Rəşad Nəbiyevlə, Cənab Nazir Fərq Qaybaq təbrik elədi, sonra Elmi Məmmədli. Hamısına saldırım. Bəli, dünyanın ən mötəbər idman yarışı olan yay olimpiya oyunları Fransada davam edir. Paris Olimpiyadası elə açılış günündən dünya mediasının gündəmindən düşmür, hörmətli tamaşaçılar. Lakin fərqli formada, belə deyək, yeri gəlmişkən, hörmətli tamaşaçılar, bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Həmin o olimpiyadada qalib olan Hidayət Heydərovun ailəsinin də sevinci var. Mən çox üzr istəyirəm, həmin o material da sizin diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, Hidayət Heydərovun ailəsi həqiqətən də bu xəbəri çox sevinclə, coşqu ilə qarşıladılar. Oğlu isə telefonla danışan, oğlu ilə telefonla danışan idmançının atası deyir ki, oğlunun fransız məğlub etməsi isə təbii ki, iki qat sevinc oldu və Baku TV yeri gəlmişkən Hidayət Heydərovun ailəsinin yanında olublar və onların təəssüratlarını da bölüşüblər. Həmin o, belə deyək, sevinç hissi ilə qarşılanan o görüntüləri məhz sizə də təqdim etmək istəyirik, hörmətli tamaşaçılar. Gəlin, baxaq. Mən də sizi təbrik edirəm. Çox sağ ol. İnşallah ardı gəlsin, Allah qoysa. Sağ olun, Allah razı olsun. Hidayət və fəxr eləmək. Elir. Bura prosto Baku TV çəkmək istəyir, dedi bir dənə canınızı eləyəyim. Mən Hidayətə inanırdım. Mənim ürəyim də bunu mənə hiss elətdirirdi ki, inşallah o qələbə qazanacaq. Fransada qələbə çalmaq fransızın üzərində bu iki qat qələbədir. İki qat olimpiya çempionu deməkdir. Ən birinci
dövlətimizin başçısı cənab prezidentimiz cənab İlham Əliyevi təbrik edirəm. Onun xanımı vitse prezident Mehriban Əliyevanı təbrik edirəm. Çox sağ olsunlar. Onlar bu günlərim Hidayətə zəng edib onu təbrik ediblər canlı-canlı. Öz minnətdarlığımı bildirirəm onlara. Əvvəl elə bilirdim oynayanda mənə çox çətin gəldi ki, yəni da bilməyəcək. Amma sonra yavaş-yavaş uca gördüm, yox, uca qalib gələcək bu. Elə biz də buradan, düzdə o bizi eşitmir, amma biz elə öz dediyimizi deyirdik ki, qaqaş, qaqaş, biz ona qaqaş deyirik uşaqlığımla. Elə onunla bərabər elə bilsən biz də güləşirdik daha. Çox sağ olsun, uddu. Bəli, biz də Baku TV ailəsi olaraq, Baku TV komandası olaraq Hidayət Heydərovun ailəsini buradan təbrik edirik. Bütün Azərbaycanımızı təbrik edirik. Elə Hidayət Heydərovun atasını da qeyd etdiyi kimi, idmançımız Fransada elə Fransızda qalib gələrək Olimpiya çempionu olmasının özü belə iki qat bir belə deyək, sevincdir, hörmətli tamaşaçılar. Dünyanın ən mötəbər idman yarışı olan yay Olimpiya oyunları Fransada davam edir. Paris Olimpiyadası elə açılış günündən dünya mediasının gündəmindədir. Amma biraz fərqli formada gündəmdədir. Açılış mərasimindəki biabırçılıqlar, təşkilatı işlərdəki o zəifliklər, dini dəyərlərin alçaldılması dünya gündəmini zəbt edib. Yəqin ki, bu olimpiyada dünya tarixinə ən rəzil yay olimpiya oyunları kimi düşəcək. Hörmətli tamaşaçılar, gəlin izləyək. Olimpiyada başlamamışdan əvvəl Fransanın 2024 olimpiya oyunlarına ev sahibliyi etməsini boykot etməklə bağlı beynəlxalq auditoriyada çox ciddi çağırışlar var idi və hesab edirəm ki, bir sıra dünya ölkələrinə fəalların Fransanın olimpiyadaya ev sahibliyi etməyinə boykot çağırışı həmin dövrdə ciddi qarşılanmadı və bunun nəticəsində bugün bəlkə də Beynəlxalq Olimpiya Komitəsinin özünün də çox ciddi narahatlıq keçirdiyi bir məqamla üz-üzə qalmışıq. Açılış mərasiminin sonunda təntənəli şəkildə qaldırılan oyunların əsas rəmzi hesab edilən Olimpiya bayrağının başı aşağı formada asılması isə Fransanın Olimpiyada kimi mötəbər tədbirə nə qədər qeyri-ciddi yanaşmasından xəbər verir. Baxaq. Paris tədbir zamanı Macron hökuməti cinsi azlıqları reklamına apardı tədbir zamanı. Yəni, məlum olan həmin o açılış mərasimində qeyd olunan hadisə təqdir olunacaq bir hadisə deyildi. Və eyni zamanda Fransada olimpiyada tədbiri zamanı Əcəzairin hansı ki soyqırımı ilə bağlı, Fransanın təşkil etdiyi soyqırımı ilə bağlı tədbir keçirmək istəyən insanlara qarşı şiddətin göstərilməsi, eləcə də bir çox ölkələrin iştirakçılarına qarşı kütləvi şəkildə hörmətsizlik edilməsi bu tədbirin, yəni Macron hökumətinin cılızlığının və acizliyinin göstəricisi. Bəli, Fransa olimpiya oyunları ilə hələ qədər təxminən 15 milyon turist qəbul edib. Mediada yayılan məlumatlara görə qonaqların əsas problemi nəqliyyatla bağlıdır. Hava limanlarından xüsusi transferlər yoxdur, metronun bir çox stansiyalarında isə eskalatorlar işləmir. Bütün bunlar yay olimpiya oyunlarının hələ ki ilk günlərində yaşanır. Paris olimpiyadası isə avqustun 11-nə qədər davam edəcək. Belə deyək, yəni qonaqların və idmançıların görəcək günləri isə belə deyərdim, hələ qarşıdadır. Davam edirik. 2024-cü ildə Parisdə keçiriləcək yay olimpiya oyunlarının açılış mərasimi beynəlxalq etirazlara səbəb olub. Jurnalistlər, ictimai xadimlər, eyni zamanda blogerlər, hətta idmançılar tədbirin konsepsiyasını pisləyərək bunu biabırçılıq adlandırıblar. Fransanın L'Incorrect nəşrinin jurnalisti Juliet Brien oyunların açılış mərasiminin qəribə şov adlandırıb və üstəlik X sosial şəbəkə hesabında da bu haqda yazıb və bütün dünyadan da eyni zamanda üzr istəyərək olimpiyadanı işıqlandırmaqdan imtina edib. Səmimi vətənpərvər və bir fransız qadın kimi mən bu şovda iştirak etməkdən imtina edirəm və səndən üzr istəyirəm dünya. Açılış Amerikalı Liberalan Lockdown podcastının aparıcısı Clint Russell-in və eyni zamanda onun da hiddətinə səbəb olub. Da Vinci-nin sonuncu Şam yeməyi məşhur əsərinin İsanı və həvarisləri qadın paltarı geyinmiş kişilərlə əvəz etməklə tədbiri açmaq tam dəlilikdir deyə Russell eyni zamanda öz yazısında bildirib. The Guardian nəşri də bildirib və onun rəyçisi mərasimi zəhərli tamaşa kimi qiymətləndirib. Milli Futbol Liqasının futbolçusu Harrison Butker müqəddəs yazılara istinad edərək
hadisəni küfür adlandırıb. Olimpiyadada nə baş verir? Təəccüblü deyil ki, daha heç kim ona baxmaz deyə məşhur amerikalı bloger Nick Sorter da qeyd eləyib. Hətta Elon Musk da eyni zamanda öz məyusluğunu ifadə eləyib. Bu, xristiyanlara qarşı son dərəcə hörmətsizlikdir deyə Elon Musk da eyni zamanda öz yazısında qeyd eləyib. Davam edirik. Hörmətli tamaşaçılar, Parisdə keçirilən yay olimpiya oyunlarının qalmaqallı açılış mərasimindən sonra Çin hökuməti Fransiya gedən idmançılarını rəsmən geri çağırıb. Çin Xarici İşlər Nazirliyi bu barədə bəyanat yayıb və bildirilib ki, Çin dövləti və ölkənin bayrağı alçaqlığı təbliğ eləyən tədbirlərdə təmsil oluna bilməz. Pekin millisinin bütün turnir cədvəllərindən və reytinglərdən çıxarılmasını tələb eləyib eyni zamanda. İlki məlumata görə 422 idmançıdan yalnız 57 nəfər Parisdə mübarizə aparacaq. Qeyd eləyək ki, Pekinin bu qərarı Çin komandasının ilk olimpiya qızını qazanmasından qısa müddət sonra baş verib və Xarici İşlər Naziri Wang Yi brifingdə 33-cü yay olimpiya oyunlarının açılış mərasimini bir zamanlar mövcud olmuş qüdrətli sivilizasiyanın tənəzzülünün sübutu deyə qeyd eləyib, hörmətli tamaşaçılar. Salam Bakunu izləyirsiniz. Şuşa şəhərinə növbəti köç kərvanı yola salınıb. Şuşadan olan Respublikamızın müxtəlif ərazilərindəki yataqxana, sanatoriya, keçmiş pionir düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış 21 ailə, 79 nəfər keçmiş məcburi köçkünlər doğma şəhərə yola salınıblar. Beləliklə, Şuşa şəhərinə yola salınmış köçkünlərin ümumi sayı 570 nəfərə və 147 ailəyə çatacaq. Gəlin baxaq. Vətənin yolu açıldı, bağlanmış qol açıldı, dünyaya zəfər saçıldı, sən qalibsən Azərbaycan. Xalı bülbülün sevirdi, şu anda azam verindi. Dünyaya zəfər saçıldı, sən qalibsən Azərbaycan. Şuşa şəhərinə qayıdır. Vətənə qayıdırıq. Allah hamıya belə gözəl günlər qismət eləsin. Gedək evinə, sakit yaşayaq, rahat yaşayaq. Hələ oğlum orada işdədir, gəlinimdir, bir də balalar, nəvələrimdir. Şuşa abadlaşır, gözəlləşir. Şuşada övladlar, yəni gülüş səsləri ucalacaq, toyub satılı günləri bol olacaq Şuşanın inşallah. Qarabağ Azərbaycandır. Çox gözəl, təsəvvür eləyə bilməzsiniz. Onu dillə demək mümkün deyil. Şuşada yaşamaq mənim üçün dünyanın ən xoşbaxt adamıyam, necə deyərlər. Qısa konkret. Şuşada dünyaya gəlməsəm də, atam, anam, dədəm, babam hamısı Şuşalıdır. Mən fəxr edirəm ki, bugünkü gün babamın yaşadığı yerdə, atamın yaşadığı torpaqda biz Şuşa irsini, Şuşa mədəniyyəti davam etdirəcəyik. Mənim özüm mədəniyyət işçiyəm, pianistəm. İnşallah həm də bəstəkarım. Orada yeni bəstələr yaradacağım və fəxr edirəm ki, bizim ailə baş komandalarımız bizim işğallı olan torpaqlarımızı azad elədi. Bəli, bu görüntüləri qürur hissindən izlədik, hörmətli tamaşaçılar. Növbəti köç kərvanı artıq Şuşuya yola salındı. Davam edirik. Türkiyə və Ermənistanın xüsusi nümayəndələri Ruben Hrubinyan və Serdar Kılıç bugün sərhəddə görüş keçirəcəklər. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Danışıqlar səhər Ermənistan, günorta Türkiyə tərəfində aparılacaq. Xüsusi nümayəndələrin görüşü iyulun 3-dən planlaşdırılır, hörmətli tamaşaçılar. Hal-hazırda isə elə bu mövzunu biz canlı bağlantıda qonağımız siyasi şərhçi Rufus Hafizoğlu ilə davam etdirmək istəyirik. Rufus müəllim, sabahınız xeyir olsun, xoş gördük sizi, necəsiz? Sabahınız xeyirli olsun, dəvətiniz üçün təşəkkür. Təşəkkür edirəm. Rufus müəllim, bu sadəcə artıq 5-ci görüş olacaq. Bilmək istəyirəm ki, bu görüşdən nə gözləyə bilərik? İki ölkə arasındakı münasibətlər sizcə normallaşa bilərmi? Buyurun, söz sizdədir. Təşəkkürlər dəvətiniz üçün bir daha təşəkkür edirəm. Bilirsiniz ki, mən ümumiyyətlə Türkiyə-Ermənistan münasibətlərinin gələcəyinə heç vaxt ümidlə yanaşmamışam. Bunun səbəbləri var. Ümumiyyətlə, Türkiyə-Ermənistan münasibətləri iki dövlət prinsipi ilə yanaşmaq da doğru olmazdı. Çünki burada bilirsiniz, bir Azərbaycan amili var. Hər nə qədər Qarabağ məsələsi həll olunsa da, amma burada bu iki dövlətin arasında olan münasibətlərin normallaşmasına başlıca əngəl heç şübhəsiz ki, Ermənistandır. Milli erməni ideologiyasıdır və Ermənistanın konstitusiyasıdır ki, Prezident İlham Əliyev də bilirsiniz, Ermənistanla normallaşma prosesində konstitusiyanın dəyişdirilməsi məsələsini gündəmə gətirir və bu da təbii ki, təsadüfü deyil. Bilirsiniz,
Yani futbol diplomasisiyle başlayan o şov ki var idi 2009-cu, 2008-ci illere təsadüf edirdi. O vaxtda yani biz açıklamalarımızda qeyd edirdik ki, yani bu iki dövlətin arasında olan o qapı ki deyirlər, boşluğa açılan bir qapıdır. Təbii ki, bir şey de qeyd edeyim, o vaxt Sürih protokollarının aqibətini bilirik. Ermənistan iddia edirdi ki, bu Sürih protokollarının imzalanmasına güya Azərbaycan engeldi. Ama netice itibariyle aslında Ermənistanın mövqeyi məhz bu protokolların belə deyə də Ermənistan parlamentinde ratifikasiya olunmamasına getirip çıxardı. Tabii ki başka gün olabilmedi. Çünkü gəlin etiraf edelim ki, bir milli Ermeni ideologiyası var ve bu ideologiyada belə deyə də anti-Azərbaycan, anti-Türk düşmanı üzerinde kurulan bir ideologiyadır. O ki kaldı ya bu kimi görüşler yani ister Türkiye tarafında geçirilsin yani ister Ermenistan tarafında yani bilirsiniz bu görüşlerin bugün hiçbir ehemmiyeti yoktu. Bugün de bölgede sulhün, normallaşmanın engeli yegane olarak Ermenistan'da. Bu sir değil, bunu hamı bilir. Yani bunu artık Ermeni resimleri açık şekilde itiraf edirlər. Bakın, 44 günlük savaştan sonra Ermenistan, Azerbaycan tarafı Ermenistan'a sulh teklifiyle çıkış etti. Aslında bu Ermenistan'ın belə deyək, geleceğini kurmak için çok ideal bir teklif o idi. Ne oldu? Ermenistan bunu kabul etmedi. Bugün de o manipülasiya edir Paşinyan ve Ermeni muhalifeti ki sülh olacak, sabah imzalanacak o bir gün. Ama real netice oldu ki, herhangi bir sülhden herhangi bir neticesi yoktu. Yani çok küçük belə deyək de normallaşmaya adımlar atılır ama ümumilikde herhangi bir ciddi adımlardan söz gedilmez. O ki kaldı birbaşa Türkiye-Ermenistan münasibetlerine gelince ben tam eminlikle deyirəm ki bu münasibetlerin geleceği yoktu. Ne için yoktu? Bak bunu da deyir. Çünkü Ermenistan hiçbir halde Türkiye ile normallaşma prosesinden maraqlı değil. Bakın bugün Ermenistan'la Ermenistan dünyada belki de yegane dövlətdir ki belə deyək de migrant ixrac edir. Bu emek migrantlarının en çok olduğu ölkələrdən biridir. Məhz düşmən saydıqları Türkiye'de en azı 200 bin qeyri-legal yaşayan Ermənistan vətəndaşı var. Bu bir. Digər bir tərəfdən burada Türkiye'de de bəzi qüvvələrin normal Ermənistanla normallaşma prosesində olduqca belə deyək de isti yanaşan qüvvələr var. Yani bu haqda danışmaq təbii ki belki de verilişin mövzusu deyil, ama ümumilikdə eğer biz götürsək ki bugün bu iki dövlət tabii ki bu ülkenin şahsi işiydi belə deyək de biz bunlara müdaxilə etdik, ama bugün çok ciddi problemler var. Bu problem heç də şübhəsiz ki Ermənistandır ve bunu Türkiye hakimiyyət edə bilir. Bundan önce de görmüşler. Baxımdan yani bu iki dövlətin normalaşma prosesi için ilk növbədə Ermənistan xarici siyasətində dəyişiklik etməlidir. Bu bir ikinci, hətta bundan da öncə konstitusiyasını dəyişməlidir və bölgədə sülh üçün çox ciddi addımlar atmalıdır. Yəni, ixtisar olaraq bunu söyləmək var bu iki dövlətin gələcəyi haqqında. Amma hər hansı bir ortaq gələcəkdən bugünkü Ermənistan hakimiyyəti ilə, bugünkü erməni milli düşüncəsi ilə və daşnakların ideologiyasının hakim olduğu bir toplumda Türkiye ve Türk toplumlarıyla, Azerbaycan'la sülhten söhbət gedemez. Biz hazırız ve bunu subut etmişik. Ermenistan hazırdır mı? Hayır. Ermenistan sülhü hazır değil. Çünkü gelin bir şey de qeyd edək. Burada belki de bir tarifin nüans. Biz uzun zaman Azerbaycan toplumu olarak, Türkler olarak kardeşlikten, o kardeş xalqların nağıllarını, o evladlarımıza öğrettiğimiz zaman Ermeniler Azerbaycan düşmənçiliği təlqin ediblər övladlarına ve bunu açık şekilde bazen çok sert şekilde belə deyək də bir siyasi alet halına getirirler Azerbaycan əleyhinə. Bilə. Təşəkkür edirəm. Rufus Bəyim, çox sağ olun dəyərli məlumata görə və bizə qoşulduğunuz Mən üçün təşəkkür edirəm. Sizə təşəkkürümü bildirirəm. Bu arada bir daha qeyd etmək istəyirəm ki, hörmətli tamaşaçılar, Türkiyə və Ermənistan nümayəndələri arasında sərhəddə görüş keçiriləcək. Əvvəlcə Türkiyədə, daha sonra Ermənistan ərazisində və bununla bağlı biz canlı bağlantıda siyasi şərhçi Rufus Hafizoğlu ilə bu məsələni müzakirə etdik. Sırada ekspres xəbərlərimiz var. Ekspres xəbərlərin dərhal ardından isə qəzetlər artıq qarşımdadır. Qəzetlərdən də başlıqlara nəzər yetirəcəyik. Gəlin baxaq. Gürcüstanın Avropa İttifaqına daxil olması prosesi dayandırılıb. Bu barədə Avropa İttifaqı nümayəndəliyindən bildirilib. Xarici təsirin şəffaflığı haqqında qanun Gürcüstanın Avropa İttifaqına daxil olmasına maneədir. Biz hökuməti təşəbbüsü geri götürməyə çağırırıq. Çünki bu faktiki olaraq Gürcüstanın Avropa İttifaqına daxil olması prosesinin dayandırılmasına gətirib çıxarır deyə o, Gürcüstan Xarici İşlər Nazirliyində Avropa Komissiyasının 9 tövsiyəsinin icrasının irəliləyişlə bağlı təqdimatından sonra bildirib.
İyulun 30-unda İranın yeni prezidenti Məsud Pezeşkiyanın and içmə mərasimi keçiriləcək. Tədbir İslami Şura Məclisində olacaq. Tədbirdə 70-dən çox xarici nümayəndə, 600 nəfər yerli və əcnəbi jurnalist iştirak edəcək. Xatırladaq ki, İranın ali lideri Ayətullah Əli Xameneyi İyulun 28-də Məsud Pezeşkiyanın yeni prezident kimi rəsmi olaraq təsdiqləyib. Amerika Birləşmiş Ştatlarının dövlət borcu tarixdə ilk dəfə olaraq 35 trilyon dolları keçib. Bu barədə ölkənin Maliyyə Nazirliyi məlumat yayıb. Bu rekord göstəricidir. Yanvarın əvvəlində dövlət borcu 34 trilyon dolları keçib. Respublikaçılar artıq Amerika Birləşmiş Ştatları prezidenti demokrat Joe Biden'ı tənqid ediblər. Onların fikrincə Biden'ın siyasəti dövlət borcunun artmasına səbəb olub. Kongresin büdcə ofisi ölkənin milli borcunun 2034-cü ildə 50 trilyon dollara keçəcəyini proqnozlaşdırır. Qeyd edək ki, 2023-cü ildə Birləşmiş Ştatların dövlət borcu 4 trilyon dollardan çox artıb. Avropa İttifaqı Amerika Birləşmiş Ştatları ilə yeni ticarət strategiyası üzərində işləyir. Financial Times-ın yazdığına görə İttifaq Birləşmiş Ştatların tətbiq edəcəyi istənilən iqtisadi yanaşmaya adekvat cavab tədbirləri layihəsi hazırlayır. Bu isə Donald Trump-ın prezident olacağı təqdirdə Avropa İttifaqı ölkələrindən idxala 10%-li rüsum tətbiqini nəzərdə tutur. Salam, Bakını izləyirsiniz. Ekspres xəbərlərimiz bitdi. Qarşıda isə qəzetlərdən başlıqlar var. Qəzetlərə diqqət yetirmək istəyirəm. Başlayaq 525-ci qəzetlə. Gəlin, baxaq görək, bugün 525-ci qəzet nədən yazır? Bəli, mən deyərdim ki, bütün qəzetlərin əsas manşetindəki xəbər Fransada keçirilən Olimpiadanın qalibi olan belə deyək ki, Hidayət Heydarovun qələbəsindən yazır. Əsas başlıqlar ancaq bunlardır. Bugün də 525-ci qəzetdə Olimpiadaya qızıl başlanğıc başlıqlı yazı 525-ci qəzetdə belə deyək, yazı dərc olunub, əldə edib oxuya bilərsiniz. Bu arada bir daha belə deyək, qalibimizi ürəkdən təbrik edirik. İcbari tibbi sığorta fondunun bu ilki büdcəsinin gəlirləri və xərcləri artırılıb, prezident fərmanı imzalayıb. Belə bir başlıqlı yazı da məhz 525-ci qəzetdədir. Nazirlər Kabineti qeytərlərlə bağlı daha bir qərarına yenidən baxıb, baş nazir qərar imzalayıb, hörmətli tamaşaçılar. Ötən həftə azad olunmuş ərazilərdən 97 mina tapılıb və 97 mina zərərsizləşdirilib. Daha 885 hektar ərazi minalardan təmizlənib. Bu yazını da 525-ci qəzet dərc etdi. Makronun Olimpiya rəzilliyi, belə deyəm, artıq qəzetlərdə də belə bu başlıqda yazılar dərc olunur. Bütün dünyanın diqqəti Fransaya yönəlib. Oradakı Olimpiya rəzilliyi haqqında hər kəs yazır, hörmətli tamaşaçılar. Qəzetdə bir digər yazı isə qida zəhərlənmələrinə səbəb olan amillər hansılardır? Belə bir başlıqlı yazıdır. Daha sonra Azərbaycanda ilk sənaye partlayıcı maddələrinin istehsalı zavodu da artıq fəaliyyətə başlayacaq. Qarabağ Universitetinə prorektorlar təyin olunub. Kimlərdir? Əldə edib qəzetdə oxuya bilərsiniz, hörmətli tamaşaçılar. 525-ci qəzetin yazdıqları idi bunlar. Səs qəzeti bugün nələri dərc eləyib? Gəlin, baxaq. Şəhid ailələri daima dövlətin diqqət və qayğısı altındadır. Mən elə bir ölkə tanımıram ki, müharibələrdə həyatını itirmiş insanların yaxınlarına bu dərəcədə diqqət göstərilsin. Prezident İlham Əliyev çıxışında qeyd edib, hörmətli tamaşaçılar. Yenə də Parisdəki həmin o Olimpiya rəzilliyi haqqında da Səs qəzeti bugün yazı dərc eləyib. Elə Olimpiyadan söz düşmüşkən Hidayət Heydarovun Olimpiya çempionluğuna yer ayırıb Səs qəzeti. Öz növbəsində hörmətli tamaşaçılar, Şərq qəzetində bugün başlıqlar zəngindir. Şərq qəzeti bugün nələri yazır? Gəlin, nəzər yetirək, baxaq. Beləliklə, Paşinyan sülhdən geri çəkilir. Görünən olur ki, Ermənistanın arxasındakı ağıl mərkəzləri İrəvana tələsməyi tövsiyə eləyirlər. Başlıqlı belə bir yazı dərc olundu, hörmətli tamaşaçılar. Ağadadaş Ağayev üzr istədi. Bilirsiniz ki, bir neçə gün bundan əvvəl belə bir olay baş vermişdi. Bütün dünyanın, ölkənin diqqəti yönəldi. Həmin o məsələyə ki, Azərbaycan xalq artisti Ağadadaş Ağayev üzr istədi. Bundan bağlı xəbəri irəliyən dəqiqələrdə də sizin diqqətinizə çatdıracaq, hörmətli izləyənlər. Bugün Türkiyə-Ermənistan görüşü başlayır. Biraz əvvəl də qeyd etdik. Danışıqlar səhər Ermənistanda, günorta isə Türkiyə ərazisində davam eləyəcək. Fransa Azərbaycana qarşı məkirli planından əl çəkmək bilmir. Çünki erməni lobbisi Fransada hakimiyyət dairələrinin mövqelərinə təsir etmək gücündədirlər. Belə bir başlıqlı yazı da var bugün Şərq qəzetində. Ermənistan dronu Laçında görünüb, yenə də kəşfiyyat xarakterli belə deyək, izləməyə davam edirlər. Azərbaycanda sənədsiz evlərlə bağlı normativ hüquqi aktı qəbul olunacaq deyə belə bir yazı da bugün Şərq qəzetində dərc olundu. Qısaca olaraq Şərq qəzetinin başlıqlarına, manşetinə diqqət yetirdik. Sonda qarşımda Müsavat qəzeti var. Baxaq görək, bugün Müsavat nələri yazır, hörmətli tamaşaçılar.
İrəvan həmsədirləri diriltmək üçün gərginliyi təhdikləyir başlıqlı yazı. Əsas başlıqdadır bugün Müsavat qəzetində. Digər bir yazı isə bazarlarda meyvə tərəvəz qıtlığı nədən xəbər verir? Qiymətlərin bahalaşmasının səbəbi nədir? Həqiqətən də bazarlarda artıq meyvənin xüsusən də qiymətlərində artım müşahidə olunur. Mövsümə uyğun olan meyvələrin qiyməti hədsiz çoxdur. Mənə elə gəlir ki, buna aidiyyatı qurumlar nəzarət etməlidirlər və tənzimlənməlidir bu qiymət məsələsi. Uğurlu ixtisas seçimini necə etmək lazımdır? Ekspertlər bildirirlər. Söhbət Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahanlardan gedir. Hörmətli tamaşaçılar, uğurlu ixtisas seçimini necə etmək lazımdır? Pezeşkiyan bugün and içəcək. İlk 100 günün ən ağır sınağı başlıqlı yazı da bugün Müsavat qəzetində yer aldı. Əziz izləyənlər, Salam Bakunu izləyirsiniz. Ölkədə baş verənlərə diqqət yetirək, ölkə içində baş verən xəbərlərlə davam edirik. Ölkədə qəbul imtahanların belə deyək, vakanlaşdığına görə, yekunlaşdığına görə ixtisas seçimi start veriləcək və 2024-2025-ci tədris ilində ali təhsil müəssisələrinə 60 mindən çox tələbənin qəbulu da gözlənilir. Onlardan 30% dövlət sifarişi əsasında təhsil alacaq. 50-dən çox ali, 54-dən çox orta təhsil müəssisələrinin illik təhsil haqlarında isə kəskin artım var. Gəlin baxaq. Sonuncu ili müqayisələndirsək, görərik ki, bəzi ali təhsil müəssisələrində, hətta orta ixtisas təhsil müəssisələrində konkret olaraq illik təhsil haqlarında minimal 300 manat, maksimal 500 min manata qədər artım var. Bakı Biznes və Kooperasiya Kollecində 1000 manat idisə, bu il olub 1100 manat illik təhsil haqqı. Və yaxud da, məsələn, dövlət universitetlərinə götürsək, bəzilərində 2000 manat idisə, faktik olaraq 2500 manat olub təhsil haqqı. Bəzilərində 2500 manat idi, bu il artıq 3000 olub. Elə universitetlər var ki, məsələn, özəl universitetlərdə onlarda 3500 manat idisə, 3900 manat olub. Ölkədə fəaliyyət göstərən bir sıra ali təhsil müəssisələri ilə də əlaqə saxlamışıq. Gəlin baxaq. Azərbaycan Dillər Universitetində bəzi ixtisaslarda qismən təhsil haqqı dəyişikliyi nəzərdə tutulub. Buna misal olaraq ingilis dili müəllimliyi, ingilis, alman və fransız dilləri üzrə dil və ədəbiyyat müəllimliyi, eləcə də tərcümə ixtisasını göstərmək olar. Azərbaycan Memarlıq və İnşaat Universitetində təhsil haqlarının artırılması yaxud da azaldılması ilə bağlı proses həyata keçirilmir. Yəni, bu o deməkdir ki, 2024-2025-ci tədris ilində təhsil haqlarının artırılması məsələsi müzakirə mövzusu deyil. Təxminən 90% ixtisaslarda 2000 manat, bir neçə ixtisas var ki, ötən il olduğu kimi bu ildə 2500 manat həcmində olacaq. Xəzər və Bakı Dövlət Universitetindən isə şifahi olaraq bildirildi ki, illik təhsil haqlarında artım nəzərdə tutulmayıb. Qeyd edək ki, təhsil haqları müəssisə rəhbərliyinin verdiyi qərar əsasında tənzimlənir. Maraqlıdır ki, 2024-cü yeni tədris ilində tələbə təqaüdündə artım gözlənilirmi? Gəl baxaq. Ki 500 balından 600 balından ali təhsil müəssisəsinə qəbul olubsa, hər hansı bir X tələbə, həmin tələbəyə 100 və yaxud da 150 manat məbləğində təqaüd verəcəklər. Amma bu təqaüdün formalaşması üçün də hər hansı bir digər ödənişli əsaslarla təhsil alan tələbənin də təhsil haqqını artırmaq lazım deyil. Yəni, konkret olaraq buradan bir tələbənin təhsil haqqını artırın, digər tələbəyə təqaüd verin prinsipi mənə görə doğru deyil. Amma ümumilikdə dövlət büdcəsi hesabına müvafiq qaydalar əsasında hansı ki tələbələrin təqaüdlərinin verilməsi ilə bağlı qanunvericiliyin nəzərdə tutulur. Burada hər il və yaxud da müəyyən dövrdən sonra dövlət başçısı tərəfindən adi zərbəsi və əlası təqaüdlər ki var. Həmin təqaüdlərin artımı ilə bağlı prezident müvafiq sərəncam verir və gözləntimiz ondan ibarətdir ki, cari ilin sonunda belə bir sərəncam ola bilər. Bəli, ekspertlərin də gözləntiləri ondan ibarətdir ki, ilin sonuna qədər artıq belə bir qərar verilə bilər. Maşınların da qiymətində kəskin artım var, əziz tamaşaçılar. Belə ki, son zamanlar paytaxtda şütüyən mini avtomobillərinin, xüsusilə də müasir standartlara cavab verən elektromobillərlə əvəz olunduğunu müşahidə edirik və demək olar ki, paytaxt Bakıda çox rastımıza çıxır belə avtomobillər. Maraqlıdır ki, bu dəyişiklik avtomobillər, avtomobil bazarına, həmin o bazardakı olan qiymətlərə necə təsir eləyir? Ucuzlaşma ilə təbii ki, bağlıdır bütün bu proseslər. Yoxsa əksinə, bahalaşma inandımı? Bu da sual doğurur və deyilənə görə avtomobil bazarında bahalaşma artıq gözlənilir. İzləyək. Qiymətlərdə hal-hazırda qalxma var. 20%, 30% qalxma var. Hansıların ki qiyməti düşübsə, onlar istismara, taksiyə yararsız olduğundan qiymət düşmə var. 2015-16'dan yuxarı ildə olan maşınların qiymətində artma var.
Bəli, bahalaşma özünü mini avtomobillərinin idxal qiymətində də təbii ki göstərir. Belə ki, Dövlət Gömrük Komitəsinin məlumatına görə 2023-cü ilin birinci yarısında ölkəyə gətirilən bir avtomobilin orta qiyməti təqribən 15.121 Amerika dolları olduğu halda 2024-cü ilin eyni dövründə bu göstərici 19%-ə yaxın artaraq 17.975 dollara yüksəlib. Bu dövrdə təkcə hibrid mühərrikli avtomobillərin orta idxal qiyməti 36% artıb. Bəs bahalaşmaya səbəb nədir, əziz tamaşaçılar? Gəlin baxaq. Ölkəyə istehsal tarixi 10 ildən çox olan nəqliyyat vasitələrinin idxalına məhdudiyyət qoyulubdur. Bu da demək olar ki, ölkəyə gətirilən nəqliyyat vasitələrinin, avtomobillərin ortalama qiymətinin yüksəlməsinə səbəb olub. Yəni, yeni nəqliyyat vasitələri, həmçinin istehsalı 10 ilə qədər olan nəqliyyat vasitələri daha bahalıdır, nəinki daha köhnə nəqliyyat vasitələri. Və bu avtomobillərin, ümumi ölkəyə gətirilən avtomobillərin ortalama qiymətinin yüksək olmasına gətirib çıxarır. Təbii ki, bütün bu proseslər hamısı ölkənin avtomobil parkının yenilənməsinə xidmət edir. Yəni, hal-hazırda biz bildik ki, istifadə olunan nəqliyyat vasitələrinin 20%-i 10 ildən yenidir. Qalanları isə demək olar ki, çox köhnə nəqliyyat vasitələrdir. Bütün bu aparılan islahatlar, siyasət ondan ibarətdir ki, ölkənin avtomobil parkı yenilənsin. Bəli, avtomobil parkının yenilənməsi isə qiymətlərin yüksəlməsi deməkdir. Və bu baxımdan ekspertlər bildirirlər ki, mini avtomobillərinin qiymətində də artım davam edəcək. Xalq artisti Ağadad Aşağayev özəl klinikalarının birində qarşısında baş vermiş hadisə ilə bağlı video müraciət yayıb. O müraciətdə xalqdan üzr istədiyini və yayılan görüntülərin əslində həqiqəti tam əks etdirmədiyini bildirib. Xatırladaq ki, müğənni Ağadad Aşağayev iyulun 22-sində özəl klinikaların birinin gözətçisi ilə mübahisə edib və mübahisə xalq artistinin gözətçiyə tərəf balta atması və əlbəyaxa dava ilə nəticələnib. Müğənninin atdığı balta xəstəxanada çalışan xadimə qadına xəsarət yetirib. Həmin o görüntülər uzun müddət, belə deyək, sosial şəbəkələrdən düşmədi. Bəziləri xalq artistini hətta qınadı, bəziləri gözətçini, belə deyək, tərəfində oldu. Amma baş verənləri təbii ki, hüquq mühafizə orqanları tərəfindən araşdırıldıqdan sonra düşünürəm ki, artıq hər kəsə məlumat veriləcək bu barədə. Salam Baku olaraq bugünlük işimizi yekunlaşdırdıq. Əziz tamaşaçılar, bizi izlədiyinizə görə sizə təşəkkür edirəm. Özünüzdən müğayət olun, salamat qalın.